Natural ədəd məsələlərindən 68-dən sonrakı testlərdə müxtəlif tipdə olan suallar qarşımıza çıxır. Bunlar təqvim məsələləri, blok məsələləri, pilləkən, qum saatı məsələləri, kitab səhifələrinin nömrələnməsi və s. Hər birinin xüsusi qaydalarını qeyd edək və hər bir tipə aid sual nümunələrindən tanış olaq. İlk öncə qarşımıza çıxa biləcək tipdə sual ondan ibarətdir ki, müəyyən aralıqda ədədlər verər. Məsələn, 1-dən 128-ə qədər ədədlərdə soruşa bilər ki, 5 rəqəmindən neçə dəfə istifadə olunub və yaxud da ki, neçə dənə ədəddə 3 rəqəmindən istifadə olunub və s. Bunları necə edirik? İlk bilməli olduğumuz qayda ondan ibarətdir ki, 1 və 99 ədədləri arasında hər bir rəqəmdən 20 dəfə istifadə olunur. Hər bir rəqəm 20 dəfə istifadə olunur. Bu da nə deməkdir? Yəni ki, burada sıfırı istisna hal kimi nəzərdə saxlayırıq. Çünki 0 ilə başlayan ədədimiz yoxdur da. Sıfırı istisna formada yadımızda saxlayaq. 0 ancaq istifadə olunur 10, 20, 30, 40, 50, 60, 70, 80, 90. 9 dənə ədəddə. Amma məsələn 1. 1-i harda istifadə edirik biz? 1-i normal 1-də, sonra 10-da, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 21, 31, 41, 51, 61, 71, 81 və nəhayət 91. Bunları da saymış olsaq 1, 2, 3, 4, 5, 6, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19. 19 ədəd oldu. Hər bir rəqəm 20 dəfə istifadə olunub dedik. Baxın, 11-in içində neçə dənə 1 var? 2 dənə 1 var. Ona görə deyirik ki, 1-dən 99-a qədər olan ədədlərin arasında hər bir rəqəm 20 dəfə istifadə olunub. Hər bir rəqəmdən 19 ədəddə istifadə olunub. Hər bir rəqəmdən 19 ədəddə istifadə olunur. Çünki dediyimiz kimi o qoşa 11-dir, 22-dir, 33-dür. Burada bir rəqəmdən 2 dəfə istifadə olunub. Bu səbəbdən də deyirik ki, hər bir rəqəm 20 dəfə istifadə olunur, amma hər bir rəqəmdən 19 dənə ədəddə istifadə olunur. Bu xüsusi qaydamızdır. 19 dənə ədəd ancaq 20 dəfə. 11, 22, 33 bunlara təkrarlanır deyə biz bunu 20 plus 1 hesab edirik. Daha sonra nə demək olar? Bunu bilməliyik ki, hər bir rəqəmdən 1-100 aralığında, yəni 1-99 aralığında, təbii ki, burada 99 daxildir, 100 daxil deyil. Qeyd elədik ki, 20 dəfə istifadə olunur, 19 ədəddə istifadə olunur. Bəs 100-dən 200-ə qədər verilən ədədlərdə birdən neçə dəfə istifadə olunur? Burada unutmamalıyıq ki, 100, 101, 102, burada 1, 2, 3-dən əlavə bütün 100 dənə ədədimizin 100-ünün hər biri də 1 ilə başlayır. Bu səbəbdən də hər yüzlükdə, məsəl üçün 100-dür, 200-dür, 300, 400, 500, yəni bu aralıqda 5 rəqəmini soruşursa, məsələn, bizdə 500-dən 600-ə qədər 5 rəqəmini soruşursa, 120 dəfə istifadə olunmuş olacaq. Çünki 500, 501, 502, nəsə də 599-a qədər 100 dənə ədəddə 5 istifadə olunur. Amma onun içərisində də 505-dir, 515-dir, 25-dir, 35-dir, 555-dir. Hətta baxın burada 3 dənə 5 var. Yəni ki, yüzlüklər ortasında olanda, yüzlüklər arasında olanda biz deyirik ki, orada hər bir rəqəmdən 120 dəfə istifadə olunur. Məsələn, 100-200 arasında bir rəqəmi 120 dəfə istifadə olunub.
Mhm. İndi məsəl üçün buradakı 69-cu suala ilə baxaq. Bir şagird 391 ədədini yazanda neçə dəfə 8 rəqəmindən istifadə edir? Deməli bu 1-dən 391-ə qədər ədədləri yazır. İlk öncə bilirik ki, 1-dən 100-ə qədər, 100 daxil deyil də, 8 rəqəmindən 20 dəfə istifadə elədi. Sonra 100-dən 200-ə qədər, baxıram ki, yüzlüyündə 8 yoxdur da. 100-dən 200-ə qədər 20 dəfə istifadə elədi. 200-dən 300-ə qədər yenə də 20 dəfə istifadə elədi. İndi 300-dən 391-ə qədər neçə dəfə istifadə eləyəcək? Belə düşünək də 300-dən 400-ə qədər neçə dəfə istifadə eləyir bunu? 20 dəfə istifadə eləyir. Bu 391-ə qədər bəs bunun içində 398 var axı. Bu 320-yə qədər saymışam. Bu 80 dənənin içərisində 398-dir ən sonuncusu. 80 dənə 8 rəqəmindən istifadə etmiş olsaydım 398-i yazardım. Bu 391-ə qədər gəlib deyə oradakı artıq 398-ə çata bilməyib də. Yəni bir dənə kəmdir. Nə edirik onda? 20-ni 4-ə vururuq və 1 çıxırıq buradan. Bu da olur 79. Deməli 391-i yazanda ümumilikdə 79 dəfə 8 rəqəmindən istifadə olunub. Ona görə C variantı burada olmuş olur. Məsələn, ümumilikdə deyir 18 dəfə 5 rəqəmindən istifadə olundu. Yazdığı son ədəd hansıdır? Biz bilirik ki, 20 dəfə 5 istifadə olunanda yazdığı sonuncu rəqəm 99 ola bilər də. 95-də. O aydındır ki, 20 dəfə istifadə olunanda bu 95 yazır. 19 dəfə istifadə olunanda bu yazır 85. 18 dəfə istifadə olunanda yazır 75. İndi 18 dəfə 5 rəqəmini istifadə edib bu. 75-i yazanda 18-ci 5-i yazmış olur. Bu 76, 77, 78, 79 yazdığı müddətlərdə belə yenə də 18 dəfə 5 var. Artıq 85 yazanda bu 19-cu 5-i yazmış olur deyə ən son yaza biləcəyi nədir? 84-dür ki, 84-ü yazana qədər bu 18 dəfə 5 istifadə edib. Ona görə deyirik, yazdığı ən son ədəd olacaq 84. Artıq 85-ə keçsə, bu 18 yox, 19 dəfə 5 rəqəmini istifadə etmiş sayılacaq bu səbəbdən. Sonra 71-də 1-dən 50-yə qədər ədədlər soldan sağa doğru yanaşı yazılıb. Bu ədədin rəqəmlərinin sayını tapın. Baxaq, soldan sağa doğru yanaşı yazılıb. 1-dən aydındır ki, 9-a qədər hər rəqəmdən, yəni sayı 1-dir də. Ona görə olur burada 9 vurulsun 1 bərabər 9. Və üzərinə gəlirəm. Artıq 10-dan başlayır. 10, 11, 12, 50-yə qədər 2 rəqəmli ədəd deyilmi? 10-dan 50-yə qədər neçə dənə ədəd var? Buna baxaq birinci. 10-dan 50-yə qədər ədədləri tapanda 50-dən 10 çıxıb üzərinə 1 gəlir. Yəni 41 dənə ədəd var burada və hər bir ədədin daxilində 2 rəqəm istifadə olunub. 11 və 0-dan, 11 1 və 1-dən təşkil olunub. Bu səbəbdən də 9-un üzərinə gəlirəm 82-ni və cavab olur 91. Deməli ədədin rəqəmlərinin sayı olur 91. İkinci tip artıq keçirik kitab səhifələrinin nömrələnməsi. Kitab səhifələrinin nömrələnməsi. Kitab səhifələrini nömrələyəndə biz aydındır ki, kitabın tək sayda nömrələri var. 2 rəqəmli nömrələri ola bilər, 3 rəqəmli nömrələri ola bilər və s. Çox vaxt 4 rəqəmli qarşımıza çıxmır, yəni suallarda maksimum 3 rəqəmli soruşur. Kitabın məsəl üçün 1-dən 9-a qədər səhifələrində hər bir rəqəm 1-dir. Məsəl üçün 1, 2, 3, 4, 9-a qədər bu davam eləyəndə 9 dənə rəqəm var burada. 9 dənə rəqəmdən istifadə olunub. İndi başlayırıq artıq 10-cu səhifədən. 10-cu səhifədən 99-cu səhifəyə qədər 99-a daxil olmaqla hər bir ədəddə 2 dənə rəqəm var.
Ümumilikdə neçə dənə rəqəm istifadə olunmuş oldu? 10-da 2 dənə rəqəm var, 11-də 2 dənə rəqəm var. Birinci tapmalıyıq nəyi? 10 ilə 99 arasında neçə dənə ədəd var? Bizim neçə dənə 2 rəqəmli ədədimiz var? 90 dənə. 99-dan 10 çıxıb üzərinə 1 gəlir. 90 dənə 2 rəqəmli ədədimiz var. Və bu 2 rəqəmli ədədlərin hər biri adından da göründüyü kimi 2 dənə rəqəmdən təşkil olunub deyə 90-ı vurmalıyıq 2-yə etməlidir 180. Deməli, 9 səhifə bunun tək səhifələridir. 9 rəqəmdən tək səhifələrdə istifadə olunub. 180 rəqəmdən cüt rəqəmli səhifələrdə, yəni 2 rəqəmli səhifələrdə 180 dənə rəqəmdən istifadə olunub. Yerdə qalanlarda artıq 100-dən aydındır ki, 999-a qədər neçə səhifə varsa, 999 çıx 100 eləyir 900. 900 dənə səhifədə də artıq 3 dənə rəqəmdən istifadə olunur. Bu da eləyəcək 2700. Və bu formada. İndi keçmək lazımdır nəyə? Buna aid bir neçə dənə sual tiplərinə baxaq. Bunun əslində düsturları da var. Birinci düstur budur ki, düstur ondan ibarətdir ki, səhifələrin sayını tapanda əgər 2 rəqəmli səhifədən söhbət gedirsə, 2 rəqəmli səhifə, yəni 99-a qədər maksimum, onda belə deyirik, səhifə sayı bərabərdir rəqəm sayı üstə gələk 9 bölünsün 2. Bu 2 rəqəmli səhifələrdədir. 3 rəqəmli səhifələrdə isə nə olur? 3 rəqəmli səhifədə. Səhifə sayını tapmaq üçün rəqəm sayı üzərinə gəlirik 108 bölürük 2-yə. Təbii ki, bu düsturların da hər birinin çıxarılışı var. Mahiyyət olaraq nədən ibarətdir? İndi onu qeyd edəcəm. Məsələn, deyir ki, 60 səhifəlik bir kitabdır. Düstur yolu və düstursuz tapılma yollarını qeyd edəcəm indi. 60 səhifəlik kitabdır. Bunu nömrələyəndə neçə dənə rəqəmdən istifadə olunub? Biz birinci 60 səhifəlik kitabı bölürük səhifələrə. Bilirik ki, ilk 9 səhifəsində tək rəqəmdən istifadə olunub. 1-dən 9-a qədər tək rəqəmdir. Sonrakı 51 səhifəsində isə 10, 11, 12, 60-a qədər 2 dənə rəqəmdən istifadə olunub. Onda burada nə qədər rəqəm istifadə olunub? 9 vur 1, 9 qədər rəqəm istifadə olunub. Burada isə 51 vurulsun 2, yəni 102 qədər rəqəm istifadə olunub. Ona belə çıxır ki, biz 60 səhifəlik kitabı nömrələmək üçün neçə dənə rəqəmdən istifadə edirik? 9 üstə gələk 102 olur 111. İndi bunu düstura əsasən yazaq. 2 rəqəmli səhifədə düstur budur demişdik. Səhifə sayı, yəni 60 bərabərdir rəqəm sayı üstə gəlsin 9 bölək 2. Buradan da r üstə gələk 9 bərabər olmur 60 vur 2 120-yə. Rəqəm sayda nəyə bərabər olur? 120 çıxılsın 9, yəni 111. Gördüyünüz düstur vasitəsilə də yenə də eyni cavabı almış olduq. 60 səhifəlik kitab deyirsə, kitabın səhifələrini bölürük. Tək rəqəmli səhifələr, 2 rəqəmli səhifələr və s. İndi 3 rəqəmli səhifədən söhbət gedirsə, 3 rəqəmli səhifələrə qədər bölürük və tək rəqəmli səhifələri 1-ə vururuq. Cüt rəqəmli, 2 rəqəmli səhifələrdirsə, onların sayını tapıb 2-yə vururuq. 3 rəqəmli səhifələr də varsa, əgər 3 rəqəmli səhifələrin də sayını tapıb 3-ə vururuq. Çünki 3 rəqəmdə məsəl üçün 127-də 3 dənə rəqəm istifadə olunub. 128-də 3 dənə, 65-də 2 dənə rəqəm istifadə olunub və s. İndi 487 səhifəlik bir kitabdır deyir. 487 səhifəlik bir kitabı belə deyək də tək rəqəmli, 2 rəqəmli və 3 rəqəmli səhifələrə bölək. Bu kitabın bilirik ki, ilk 9 səhifəsi, yəni 1-dən 9-a qədər olan səhifələri tək rəqəmlərdən ibarətdir. Daha sonra
487 səhifədə də bunun sonrakı 99, yəni bir belə deyək, 10-dan 99-a qədər hər biri 2 səhifəlidir və daha sonra 100-dən 487-yə qədər olan hissələr də nədir? 3 səhifəlidir. Onda neçə rəqəmdən istifadə olunub deyəndə nə etməliyəm? Burada 9 dənə rəqəm var. 9-u vurmalıyam 1-ə. 10-dan 99-a qədər 90 dənə rəqəm var. 90-ı vururam 2-yə. 100-dən 487-yə qədər 388 səhifə var. Bunları da vurmalıyam 3-ə. Çünki 388 səhifənin hər birində 3 dənə rəqəm var. İndi bunları toplayıram. 9 vur 9, 92-yə vuranda 180 və 388-i də 3-ə vuranda 1164. 4, 6, 1164. Bunu da ümumi toplayanda cavabı 1353 almış oluruq. Deməli, 487 səhifəlik bir kitabı nömrələmək istəyiriksə, burada 1353 dənə rəqəmdən istifadə etməliyik. Sonra, indi deyir ki, kitab səhifələnəndə bu da tərsinədir. 101 rəqəm istifadə olunub. Kitab neçə səhifədir? İndi bizdən tərsin soruşursa, 101 rəqəm istifadə olunub. İndi baxaq. Bu 101 rəqəmin aydındır ki, 9 dənəsi 1-dən 9-a qədərdir. 9 rəqəm getdi. Yerdə neçə dənə rəqəm qalır? 101-dən 9 çıxanda yerdə qalır 92. 92 rəqəm. Aydındır ki, 92 rəqəmi də 2-yə bölsəm, düşər nə? 46. Deməli, 46 səhifəsi də bunun 46 səhifəsi də 2 rəqəmlidir. 10, 11, 12 və s. 46 dənəsi. Onda bu kitab ümumi neçə səhifədən ibarətdir? Bunun 9 dənə səhifəsi tək rəqəmlidir. 46 səhifəsi də 2 rəqəmlidir. Və deməli ümumi 55 dənə səhifədən ibarətdir kitab. Kitabın səhifələrinin sayı olmuş olur 55. Daha sonra başqa bir nümunəyə də baxaq. 76-da. Burada isə artıq diqqətli olmaq lazımdır. Neçə vərəqlidir soruşur. Bunu gəlin düsturla da eləyək. Yuxarıda düstur yazmışdıq. Rəqəm üstəgələk 109. Deməli, səhifə sayı nəyə bərabər idi? Rəqəm üstəgələk 9. Rəqəm sayımız 101-dir. Üzərinə 9 gəlib 2-yə bölürdüm. 101-in üzərinə 9 gəlirəm. 110. 2-yə də böləndə qalır 55. Həqiqətən də düstur vasitəsilə də eyni cavabı almış oluruq. İndi burada 76-cı sual var. Bir dənə ona nəzər yetirək. Bir kitabı səhifələyərkən 1482 rəqəm istifadə olunub. Yadımızda saxlayaq ki, əgər rəqəmlərin istifadə olunan rəqəm sayı 189-dan böyükdürsə, orada 2 rəqəmlidən çoxdur. Yəni 3 rəqəmli, bəlkə də artıq 2700-dən böyükdürsə də 4 rəqəmli səhifələr istifadə olunur. Çünki yuxarıda bayaq yazdıq ki, baxın, kitab səhifələri tək rəqəmlilər 9 dənədir. Cüt rəqəmlilər də 180 dənə rəqəmdən istifadə olunub. Onda belə çıxır ki, 1-dən 99-a qədər 99 da daxil olmaqla 189 rəqəmdən istifadə olunub. 189 rəqəmdən istifadə olunubsa, onda biz 3 rəqəmli səhifələri tapmaq istəsək əgər, həmin saydan 189-u çıxıb 3-ə bölsək, tapa bilərik 3 rəqəmli səhifələrin sayını. Deməli, ona görə də əgər səhifələri nömrələyəndə istifadə olunan rəqəm sayı 189-dan böyükdürsə və 2700-dən də təbii ki, kiçikdirsə, onda 3 rəqəmli bir səhifə olmuş olacaq kitab səhifəsi. Qaydaq 76-cı suala deyir 1482 rəqəm istifadə olunub. Yenə də düstur və həll yolu ilə də belə heç düstura baş vurmadan da yazmaq olar. 1482 rəqəm istifadə olunubsa,
Biz bilirik ki bunun 9 dənə rəqəmi bir rəqəmlidir. Yəni 9 səhifəsi bir rəqəmlidir. Daha sonra 90 səhifəsi 2 rəqəmlidir. Burada neçə dənə rəqəmdən istifadə olunub? 180 dənə rəqəmdən istifadə olunub. Deməli, bunun ilk 9 və neçə səhifəsində? 90 səhifəsində. Bunun ilk 99 səhifəsində 1-dən 99-a qədər 189 rəqəm istifadə olundu. Yerdə nə qədər rəqəm qalıb? Bunu tapmaq üçün 1482-dən çıxmalıyam 189-u. 189-u çıxanda 1293 qalacaq. Deməli, bu 1293 rəqəmi mən harda istifadə etmişəm? 3 rəqəmli səhifələrdə. 3 rəqəmli səhifədə hər bir rəqəmdən 3-dən olduğuna görə 1293-ü bölməliyəm 3-ə. Və cavabı alacağıq 431. Deməli, 431 dənə səhifəsi 3 rəqəmlidir. 100, 101 və s. Gedir bu, çıxır 530-a qədər. Niyə? Çünki 431 səhifəsi 3 rəqəmlidir bunun. 90 səhifəsi 2 rəqəmlidir və 9 səhifəsi tək rəqəmlidir. Və ümumiyyətlə toplayanda belə çıxır ki, 530 səhifədən ibarətdir bu kitab. 530 səhifədən ibarətdir. Kitab neçə vərəqlidir soruşur. Bizdən diqqətli olun, səhifə sayı sorursaydı götürməli idik 530 səhifə. Amma bizdən vərəq soruşur. Çünki bir vərəqdə 2 dənə səhifə var. O üzdü bu üzdü götürüldüyünə görə vərəq sayında tapanda 530-u bölmək lazımdır 2-yə. Yəni 265 olmuş olacaqdır. Sonra keçirik artıq təqvim məsələlərinə. Təqvim məsələlərinə keçəndə nə etmək lazımdır? İlk öncə, məsəl üçün, daha sadə bir məsələyə baxaq, toxunaq. Təqvim. Təqvim məsələlərində, məsəl üçün, bugün deyir ki, həftənin şənbə günüdür. 120 gün sonra həftənin hansı günü olacaq? Məsəl üçün, və yaxud da ki, soruşur, 50 gün əvvəl həftənin hansı günü idi? Və bu formada. Aydındır ki, həftənin günləri hər 7 gündən bir təkrarlanır. Yəni, 7 gün, bugün şənbə günüdürsə, 7 gün sonra yenə şənbə günü olacaq. 14 gün sonra yenə şənbə günü, 21, 28 və s. Yəni, 7-nin misilləri qədər gün keçəndən sonra yenə də həftənin eyni gününə gəlib təsadüf edir. Bu səbəbdən də aradan keçən günlərin sayını 7-yə bölüb tam dövrlər atsaq və yerdə qalan qalığı götürsək, biz həftənin hansı günü olacağını təyin eləyə bilərik. Məsələn, deyir ki, bugün şənbə günüdür. Tutaq ki. ...156 gün sonra neçənci gün olacaq? Deməli, şənbə günüdürsə əgər və 156 gün keçir. Biz də baxırıq ki, 156-nın içərisində neçə dənə tam həftə keçəcək? Bölürəm 7-yə, düşür 2. 14 çıxsam 16, 7-yə böləndə 2. Olur 14. Qalıq da qalır 2. 22 həftə tam olur, tamamlanır. 22 həftə sonra, yəni belə çıxır ki, 154 gün sonra yenə də həftənin şənbə günü olur və bizim orada əlavə 2 günümüz qalır. 156 gün sonra dediyinə görə və qalıq 2 gün olduğuna görə şənbə günündən 2 gün sonranı götürməliyik. 1 gün sonra olur bazar, 2 gün sonra da olur bazar ertəsi və cavab olur nəticədə bazar ertəsi. Eynən bu şəkildə. Yəni istənilən bir gün soruşsa, 156 gün sonra, istəyir 500 gün sonra soruşsun, istəyir nə bilim, istənilən gün qədər soruşsa, həmin günlərin sayını bölürük 7-yə. Bizə tam dövrlər, tam düşən cavab lazım deyil. Çünki o tamlar
hər dəfə təkrarlanıb həftənin eyni gününə düşəcəyini göstərir. Bizi maraqlandıran əsas qalıqdır. Biz qalığı götürürük. Qalıq 5 qalıbsa, şənbə gününün üstünə 5 gün gəlirik. 3 qalıbsa 3 gün gəlirik. Əgər qalıq yoxdursa, deməli gəlib yenə də şənbə gününə düşmüş olacaqdır. Yəni bu formada. İkinci tip suallarımız nə ola bilər? Eyni ilin daxilində müxtəlif günlər soruşa bilər məsələn. Deyir ki, 2017-ci il məsələn 14 sentyabr tarixindən həmin 2017-ci ilin 19 dekabrına qədər. Bu sentyabr olmasın, məsələn olsun. İyul. İyul olsun. Biraz aradakı məsafə çox olsun deyə. Məsələn, eyni ildir, eyni ildən söhbət gedir. Eyni ilin daxilində iki müxtəlif gün verib bizə. 14 iyul və 19 dekabr. Bunlar arasında neçə gün var? Məsələn deyir 14 iyul gedir düşür. Tutaq ki, bazar gününə, indi bilmirik, təxminən deyirik. Bazar gününə düşür. Bəs 2017-ci il 19 dekabr həftənin hansı gününə düşəcək? Bunu tapmalıyıq. Baxmaq lazımdır nəyə? 2017-ci ilin 14 iyulundan 19 dekabra qədər neçə gün keçib? Bunu bilməliyik. Aydındır ki, 14 iyuldan ilk öncə iyul və dekabr arasındakı ayları qeyd edirəm. İyun, avqust, sentyabr, oktyabr, noyabr və dekabr. Aradan keçən günlərə baxaq. İyulun 14 günü keçib. Və bir də deyək ki, iyul neçə gündəndir? İyul 31 gündən ibarətdir. Bunu barmaqla təyin eləmək daha rahat olur. Barmaqda belə yumruq kimi sıxanda üst hissədə qalanlar 31 gün, aşağı düşənlər isə, çala hissədə olanlar isə 30 gün hesab olunur. Təbii ki, fevral 28 və 29 olur. Fevralın 28 və 29 olması da belədir ki, fevral hər zaman 4-ə bölünən illərdə 29, 4-ə bölünməyən illərdə isə 28 gün olur. Yəni 2016-dır, 2020-dir, 2024-dür. Bu illərdə fevral 29 gündən ibarətdir, uzun illər. 366 gün olan il hesab olunur həmin illər. Deməli, iyul əslində 31 gündür. Avqustda 31 gündür, sentyabr 30-dur, oktyabr 31-dir, noyabr 30 və dekabr 31 gündür. Bu günlər bizə niyə lazımdır? Çünki aradan keçən günləri hesablayırıq. İndi iyulun hal-hazırda 14-dür. İyulun bilirik ki 31 gündəndir də. Tamamlanması üçün neçə günü qalıb? 17 gün sonra iyul bitəcək. Avqust bütövlükdə durur 31 gün. Sentyabrda bütövlükdə dayanır 30 gün. Oktyabrın da 31 günü bütöv dayanır. Noyabrda da 30 gün. Amma bizə dekabr neçəsinə qədər lazımdır? Dekabr bizə 19-una qədər lazımdır. Ona görə də yazırıq 19. 19-dan sonrası bizə lazım deyil. Və götürürük bu ədədlərin hamısını bir-biri ilə toplayırıq. Toplasaq 17, 31, 30, 31, 30 və 19 ədədlərini toplasaq nəticəni 158 alırıq. Aradan keçən gün olur 158 gün. İndi 14 iyuldan 19 dekabra qədər keçən günlərin sayı oldu 158 gün. Əgər 14 iyul bazar gününə təsadüf edirdisə, 19 dekabr hansı günə təsadüf eləyəcək? Bunu tapmaq üçün yenə də aradan keçən günə müraciət edirik. Bölürük 7-yə. Bizə qalıq lazımdır. 2. Yenə də 2, 14, 4 qalıq qalır. Əgər 14 iyul bazar günüdürsə, 19 dekabr buradan 4 gün sonra olacaq. Yəni düşəcək cümə axşamı gününə. Cümə axşamı. Cavabı bu formada təyin etmiş oluruq. Yəni eyni il daxilində istənilən bir vaxtı hesablamaq istəyiriksə, onlar arasında qalan günləri tapırıq əvvəlcə. İstəyir yanvarla oktyabr arasında günləri desin. İstəyirəm hər hansısa bir eyni ilin daxilindəki 2 ay arasındakı məsafəni soruşursa, daha doğrusu hansı günə düşməsini soruşursa, aradakı günlərin sayını tapırıq.
7-yə bölürük və bizim üçün qalıq önəmlidir. Qalığı da həmin günün üstünə gəlirik və nəticəni almış oluruq. Bəs burada ikinci bir məqam nədir təqvim məsələlərində? Təbii ki, bundan yekunlaşmır. Bizə fərqli illərin daxilindəki günlərdən də soruşa bilir. Necə? Məsələn, deyir ki, 2014-cü il 15 mart və 2018-ci il olsun 17 oktyabr. Məsələn, deyir 2014-cü il 15 mart düşür, tutaq ki, bazar ertəsi gününə. 17 oktyabr bəs hansı günə düşər? Bunu bizdən soruşur. İndi bunu nə zaman, necə təyin edəcəyik? Belə bir şeyi diqqətimizdə saxlayaq ki, hər il, məsələn, bu il 2014-cü ildirsə və həftənin 15 mart tarixi bazar ertəsi günə düşürsə, gələn il eyni tarix düşəcək ikinci günə, yəni çərşənbə axşamı gününə. Sonra növbəti il 2015-ci ildə bu düşəcək üçüncü günə, yəni çərşənbə gününə. Artıq 2016-da fevral 29 gün olduğuna görə 2 gün sürüşmə baş verir. Belə deyək də, 4-ə bölünməyən illər arasında bir il dəyişim baş verəndə, yəni 15 mart 2014 və 15 mart 2015 arasında bir il dəyişim baş verəndə həftənin günləri arasında bir gün dəyişim baş verir. O da niyə elə olur? Baxın, məsəl üçün buraya yazıram. 2014-ün 15 martından 2015-in 15 martına qədər. Təbii ki, martdan söhbət gedir. 15 martda buradan qeyd eləyək. Buradan bura keçəndə neçə gün keçir? Və onu qeyd eləyək ki, bir ildə ya 365 ya da 366 gün var. 365 gün o zaman olur ki, fevral 28 gündən olsun. Yəni 4-ə bölünməyən illərdə. O zaman 366 olur ki, 4-ə bölünən illərdə fevral 29 olmuş olsun. Baxıram 14-dən 15-ə keçid eləyəndə hansının fevral düşür bura? 2015-in fevral düşür. 2015-də fevral 28 gündəndir. Onda bu illər arasında bir ildə 365 gün fərq var bu günlər içində. 365 gün fərq nə deməkdir? Həftənin, yəni bu bazar ertəsidirsə, bu gəlib hansı gün olacaq? Gəl hesablayaq. 365-i 7-yə böləndə qalıq 1 düşəcək. 15, 2-yə böldük. 14 qalıq 1. Bu səbəbdən bazar ertəsi gedir düşür çərşənbə axşamı. Hər dəfə 4-ə bölünməyən illər arasında bu cür dəyişim baş verəndə həftənin günləri bir vahid irəli gedir. Yəni bazar ertəsidirsə olur çərşənbə axşamı. Çərşənbə axşamıdırsa növbəti ilin eyni günündə olacaq çərşənbə günü. Sonra növbəti ilin eyni günündə yenə də fevralın 28 olduğu ildirsə olacaq məsəl üçün cümə axşamı günü və s. bu formada. İndi 2014-dən 2015-ə dedik çərşənbə axşamı oldu. Sonra 2016-nın martına qədər baxıram ki, bura düşür nə? Fevral 2016-da fevral neçə gündən ibarətdir? Fevral 29 gündən ibarətdir. Ona görə 2 gün sürüşmə baş verəcək. 366 gün olmuş olur axı və 7-yə böləndə qalıq 2 qalır. Ona görə 2 gün sürüşmə baş verir. Və gedir düşür həftənin hansı gününə? Cümə axşamı gününə. 2016-nın 15 martı oldu cümə axşamı. İndi keçid edirik 2017-nin 15 martına. Bir gün sürüşəcək, olacaq cümə günü və nəhayət gəlib çıxırıq eyni ilin 2018-inə, yəni eyni günün 2018-ci ilə olacaq şənbə. Bunu nəzərimizdə saxlayırıq. İlləri bərabərləşdirdik. Deməli 2018-ci il 15 mart tarixi hansı günə təsadüf elədi? Şənbə gününə təsadüf elədi. Bəs bizdən nə soruşur? 2018-ci il 17 oktyabr hansı günə təsadüf eləyəcək? Onu tapmalıyıq. 15 martdan oktyabra qədər vaxtları yazıram. Mart, aprel,
may, iyun, iyul, avqust, sentyabr və oktyabr. Martın 15 günü gedib və martda qeyd edək 31 gündür, aprel 30-dur, may 31-dir, iyun 30-dur, iyul və avqust hər ikisi 31-dir, sentyabr 30, oktyabr 31 gündür. Bunu nəzərimizdə saxlayaq. Mart 31 gündür də, martın hal-hazırda 15-idir. 31 günün tamamlanması üçün 16 günü çatmır. Aprelin 30 günü 30-da durur, mayda da 31 gün hamısı durur, iyunda da, iyulda, avqust və sentyabrda tam günlər durur. Sadəcə bizdən oktyabrın neçəsini soruşur? 17-sin. Keçən gün olacaq 17. Və bu ədədlərin hər birini biz toplayanda nəticəni alacağıq 216 gün. Deməli, 2018-in 15 martından 2018-in 17 oktyabrına qədər 216 gün keçir. Bunu da 7-yə bölək, günü təyin edək. 7-yə bölsək düşəcək 30. 210 çıxırıq 6 gün qalır. Deməli, şənbə günündən 6 gün sonra plus üzərinə 6 gün gəlmək lazımdır. Ya şənbənin üstünə 6 gün gəlmək, ya da şənbədən 1 gün çıxmaq eyni şeydir. Biri var üzərinə 5 gün gələsən, biri də var 2 gün geriyə gedəsən. Üzərinə 6 gün gəlmə gedir düşür cümə gününə. Və yaxud da ki 1 gün geri gedərik, yenə də gəlib düşəcək cümə gününə. Onda belə çıxır ki, sualın yerinə də nə olacaq? Cümə günü. Keçidlərə diqqətlə baxın. Keçidlərə nəzər yetirəndən sonra tapmaq heç də çətin olmur. Sadəcə nə etmək lazımdır? Əgər eyni illərdirsə heç bir problem yoxdur. Daha sadə. Günlər arasındakı, həmin tarixlər arasındakı günlərin sayını tapırsınız. 7-yə bölüb qalıqla işləyirsiniz. Amma fərqli illərdədirsə, çalışın o fərqli illəri eyni ilə gətirin. Və illər arasında da keçid necə baş verir? Bir ilin hər hansısa bir günü ilə gələn ilin həmin günü bir gün və yaxud da ki 2 gün fərqlənir. Bir gün o zaman fərqlənir fevral 28-dən olsun. 2 gün o zaman fərqlənir ki, fevral 29 gündən olsun. Bu məqamları diqqətdə saxlayıb tətbiq edəndən sonra məsələ sadə bir formaya gəlir. Eyni ilə düşürlər və eyni ilin ayları arasındakı günlər əsasında cavabı çox rahat bir şəkildə tapmaq olur. Növbəti suala keçirik blok məsələləri. Blok məsələləri məsəl üçün 93, 94 bu formadadır. Blok məsələlərində bilməli olduğumuz nədir? Blok məsələlərində bilməli olduğumuz odur ki, blok deyəndə, mərtəbə deyəndə nəyi nəzərdə tuturuq? Blok sanki məsəl üçün bir binaya qalxırıq. Liftin ən aşağıdan ən yuxarıya qədər qalxdığı hissədir də bu bir blok. Bunun məsəl üçün bir həyətin daxilində bir neçə dənə bloklar ola bilər. Binanın blokları var. Və eyni blokdan söhbət gedirsə, tutaq ki, blokun da mərtəbələri olur. 15 mərtəbəli blok, 16 mərtəbəli blok, 8 mərtəbəli blok və s. Hər blokun da özünün müəyyən dedik ki, mərtəbələri var. Həmin mərtəbələrdə müxtəlif sayda evlər ola bilər. Tutaq ki, deyir ki, 16 mərtəbəli bir blokdur. Hər mərtəbəsində 4 dənə mənzil var. Hər mərtəbədə 4 mənzil varsa, onda bir blokda neçə mənzil olmuş olur? Bu blok əgər 16 mərtəbəlidirsə və hər mərtəbəsində 4 dənə mənzil varsa, onda belə çıxır ki, bir blokda 64 dənə mənzil var. Yəni bu əsasda tapırıq sualları. İndi məsəl üçün konkret 93-ün üstündə izah eləyək, tam aydın olsun. Deyir ki, 16 mərtəbəli bir yaşayış evidir. Deməli, mərtəbəsi nə qədərdir? 16-dır. 8-ci mərtəbədə 93, 94, 95, 96 nömrəli mənzillər. Bu mənzillərin nömrələrini verməyində məqsəd odur ki, 8-ci mərtəbədə, yəni bu blokun hər hansısa mərtəbəsində 4 dənə mənzil var. Yəni ki, hər bir mərtəbədə 4 mənzil yerləşir. Söhbət neçə mərtəbəli binadan gedir? 16 mərtəbəli binadan gedir. 16 mərtəbəli binadır. Hər mərtəbəsində 4 mənzil var. Onda bir blokda
64 mənzil mövcuddur. 64 mənzil. İndi bizdən soruşur 211 nömrəli mənzil hansı blokdadır? Biz də tez düşünürük. 211 nömrəli mənzil hansı blokda ola bilər? 211 nömrəli mənzil 64 birinci blokdadır. Sonra 64 ikinci blokda, yenə də 64 üçüncü blokda. Biz nəyə baxmalıyıq? Bu 211-in içində neçə dənə tam 64 blok var? Onu təyin etməliyik. Bu səbəbdən ilkin etməli olduğunuz hansı nömrəni soruşursa götürüb bölürük bütöv bir blokdakı mənzillərin sayına. Buradan təbii ki 3 düşür, 192 və qalır 19. Deməli, 3 dənə blok tam şəkildə dolub. 3 blokda 192 ev var və bizim axtardığımız 211 nömrəli mənzil gedir düşür hansı bloka? 4-cü bloka. Əgər 3 tam düşür və qalıq da qalıbsa, bu növbəti bloka keçidi göstərir. Daha sonra biz qalıqla işləyirik. Artıq bloku tapdıq. İndi bizə mərtəbə maraqlıdır. Və onu da bilirik ki, hər mərtəbədə 4 dənə mənzil var. Bizim 3 dənə blokumuz tam dolandan sonra yerdə neçə dənə mənzilimiz qaldı? 19 dənə mənzilimiz qaldı. Bəs bu 19 mənzil neçə mərtəbəyə paylaşacaq? Hər mərtəbədə 4 dənə mənzil olduğuna görə 19-u bölürəm 4-ə, düşür 4 tam 16, 3-də qalıq qalır. Yəni aşağıdan 4 dənə mərtəbə dolub artıq. 4 ev burada, 4 burada, 4 burada, 4 burada və nəhayət 5-ci mərtəbəyə 3 dənə ev qalır. Deməli, bu blok 211 nömrəli mənzil 4-cü bloka və 5-ci mərtəbəyə gəlib düşdü. Deməli, tapmaq üçün nə etməliyik? Mənzilin nömrəsini bölməliyəm. Bir blokda olan mənzillərin sayına. Sonra alınan qalıq alınırsa və tam alınırsa, blok sayı olacaq. Tapdığımız cavabdan bir vahid artıq. Növbəti dəfə qalan nədirsə, bölməliyik bir mərtəbədə olan mənzillərin sayına. Cavab düşür və qalıq da qalırsa, deməli mərtəbə sayını tapanda həmin düşən cavabın üzərinə 1 gəlmiş oluruq. Qalıq da bizim qalan mərtəbəmizdəki evin sayını göstərir. Deməli, burada nə baş verir? 4-cü blok və 5-ci mərtəbə olmuş oldu. Bir dənəsinə də baxaq. 14 mərtəbəli yaşayış evi, 7-ci mərtəbədə 1, 2, 3, 4 dənə ev var. Deməli 14 mərtəbəli bir yaşayış kompleksidir, yaşayış evidir və hər mərtəbəsində 4 dənə mənzil var. Onda belə çıxır ki, 14 vur 4, 56 mənzil bunun birinci blokundadır. Hər bir blokda 56 dənə mənzil var. 56 dənə. Bəs bizdən soruşur ki, bu 231 nömrəli mənzil hansı blokda, hansı mərtəbədə yerləşir? Nə etməliydik? 231-i bölməliydim bir blokda yerləşən mənzillərin sayına ki, görək neçə dənə blok çatır, neçə dənə blok qalır. Böldüm 56-ya, düşəcək 4, 224 və qalacaq 7. 7. 4 düşürsə, deməli 4 dənə blok tam dolub, bizə artıq qalıq da qalıbsa 5-ci blok lazımdır. Bu bloku tapandan sonra qalığa baxırdım 7-yə. 7-ni də bölməliydim bir mərtəbədə olan mənzillərin sayına, yəni 4-ə. 1 düşür, qalığı da nə qalır? 3 qalır. Deməli, birinci mərtəbədə 4 dənə ev dolub, keçmişik artıq ikinci mərtəbəyə 3 dənə ev lazımdır bizə. Deməli, nə oldu? 5-ci blok, ikinci mərtəbə. Və bu formada blok suallarını da bu şəkildə həll etmiş oluruq. Hamısında eyni prinsipdir. 119 nömrəli deyirsə, 119-u bölməliyik. Məsəl üçün, blokda olan mənzillərin sayı 3 dənə mənzil var, 11 mərtəbəlidir. Onda bir blokda nə qədər mənzil var? 33 mənzil var. Belə gedirik. Yəni, hamısında eyni prinsipdir, eyni tipdir. Blok məsələlərindən sonra gəlir bizdə pilləkən məsələləri. Çox maraqlı məsələlərdir. Pilləkən məsələləri. Burada bir Fibonacci qanuna uyğunluğu var. Fibonacci. Pilləkən məsələləri. Pilləkən məsələlərində qarşımıza çıxır nə?
Deyir ki, döşəmədən pilləkənlə qalxan bir adam hər addımda ya bir addım atır, ya da iki addım atır. Məsəl üçün bu pilləkəndir, bu da onun pillələri. Bu formada pilləkən verilib tutaq ki. İndi bu adam yerdən addımını atır. Ya bir addım atıb bura gələcək, ya da iki addım atıb birbaşa bura gələcək. Həmçinin o burada dayananda da ya bir addım atıb bura qalxar, ya da iki addım atıb bura qalxar da. Yəni müxtəlif versiyalar mümkündür. Ümumi mahiyyət olaraq deyirəm ki, ya bir addım sualın şərtinə əsasən, ya bir addım, ya da iki addım bu şəxs hərəkət etmiş olacaq. Burada əsas məqam nədir? Birinci pillələrin sayını yazırıq. Neçə dənə pillə var? Və bir də o pillələrə çatma variantları. Çatma sayı deyək. Tutaq ki, məsəl üçün, indi burada 5-ə qədər yazıb, biz biraz çox yazaq. 1 pillə, 2 pillə, 3, 4, 5, 6 olsun, nə bilim 7 və s. İndi bu pillələrə çatma variantlarını qeyd edəcəyik. Bu insan ya bir addım ata bilir, ya da iki addım ata bilir. Bunu nəzərimizdə saxlayaq. Ya bir, ya da iki addım ata bilir. O birinci pilləyə neçə üsulla gələ bilər? Ancaq bir addım atıb gələ bilər də. Bir dənə yolu var bu insanın. İkinci pilləyə gəlmək üçün bir addım ata bilər və yaxud da ki, elə birbaşa iki addım atar da. Axı o bir addım da ata bilir, iki də ata bilir. İkiyə gəlmək üçün ya bir bura gələr, bir bura gələr, iki addımda. Ya da birbaşa ilə buradan hoplayar bu tərəfə. İki addım. Bir, iki dənə üsulumuz var. İndi üçə necə gedə bilər? Olar ki, bir addım getsin. Ola bilər ki, birinci bir addım atsın, sonra iki addım atsın. Və yaxud da ki, tərsinə. Birinci iki addım atır, sonra da bir addım atır. Deməli, 1, 2, 3 dənə yol var burada. 4-ə necə gedə bilər? 4-ə belə gedə bilər. Birinci bir addım atar, ikinci, üçüncü, dördüncü də bir addım atır. Yəni 4 dəfə bir addım atır bu şəxs. Sonra nə edə bilər? Birinci bir addım atar, sonra yenə bir addım atar, qalanda birbaşa iki addım atar. Və həmçinin baxın 2-ni ortalarda gəzdirmək olur. 1 2 1 atar və yaxud da ki 2 1 1 addımını atar. Alternativ olaraq 2 2 də ata bilər. Yəni sayısı 4-ə bərabər olan variantlardan söhbət gedir. Deməli 4-ə qalxma yolu bunun nə qədərdir? 4 yox, daha doğrusu 5. 1 2 3 4 5. 5-ə çatma variantları. Baxın, burada bir qanuna uyğunluq var. Gəlin lap 5-i də yazaq, sonra qanuna uyğunluğa baxarıq. 5-ə qalxa bilər necə? 5 dənə bir addım atar, bir qalxar. Və yaxud da ki, 3 dənə bir atar, bir dənə iki addım atar. 2-ni bunların ortasında gəzdirmək də olur da 1 1 2 1 atar. 1 2 1 1 atar və yaxud da ki 2 1 1 1 atar. Ola bilər ki 2 2 1 addım atsın. 2 1 2 atsın və yaxud da ki 1 2 2 atsın. Neçə dənə variant oldu? 1 2 3 4 5 6 7 8. 8 dənə mümkün hal var. Bir dənə bu ardıcıllığa diqqətlə baxın. 1 ilə 2 yazıb 3. 2 ilə 3 olub 5. 3 ilə 5 8. İndi 6-nın altında nə olmalı idi? 5 ilə 8-in cəmi 13. Sonra nə olmalı idi? 8 ilə 13-ün cəmi 21 və bu formada davam etməli idi. Niyə belə olur? Niyə Fibonacci formasında gedir? Çünki bu insan hər hansısa bir pilləyə qalxmaq istəyirsə, məsəl üçün bu pilləyə gəlmək istəyir. Hardan gələ bilər? Bu insan bu pilləyə özündən bir əvvəlkindən gələ bilər. Bir də iki əvvəlkindən gələ bilər də. Bir addım gələr, bir də iki addım gələr. Ona görə də olduğu bütün nöqtələrdə o bir addım geridən və iki addım geridən gələ bilir. 2 addım atıb yuxarı qalxar, bir addım artıb yuxarı qalxmış olar. Bu səbəbdən də deyirik ki, pilləkən məsələlərin hər birində çatma variantları, pillələrin sayı Fibonacci qanunu uyğunluğuna əsasən təyin olunur. Hansı Fibonaccidən söhbət gedir burada? Addımlarını neçə atırsa o qədər.
addımını bir veya iki atırsa, birli özündən əvvəlki birinci və özündən əvvəlki ikinci addımların, ikinci çatma variantlarının sayılarının cəminə bərabər olur. Əgər desəydi ki, ya bir addım ya da üç addım atır, onda özündən əvvəlki birinci və üçüncünü götürmüş olardı. İndi məsəl üçün buna baxaq, sonra arxasıca 107 nömrəliyə baxarıq. Orada da 1 və 3 pillə qalxır. Deyir indi ya 1 ya 2 bizim baxdığımız məsələdir. 5-ciyə çatma üsulları nə qədərdir? 8 dənə. 1-ə uyğun olur Y. 3-cüyə çatma variantı elə 3-dür. C olur. 4-cüyə çatma variantı da 5-dir, yəni B olur. 1Y, 2-yə C və 3-ə də uyğun olur B. İndi keçək hər addımda ya 1 pillə ya da 3 pillə qalxır. Buna baxırıq. Deməli, yenə də pillə sayını qeyd eləyək buradan. Pillə sayı. Bir də çatma variantları. Burada da yenə müəyyən bir qanunauyğunluq yarandığını görəcəyik. Deməli, bu insan ya bir pillə ya da 3 pillə qalxır. Ya 1 ya da 3. Bunu nəzərimizdə saxlayaq. Bu insan pillələrin sayını buradan qeyd eləyək. 7-yə qədər olsun. Birinci pilləyə qalxmaq üçün neçə mümkün halı var? Ancaq bu bir addım artıb qalxa bilər. İkinci pilləyə qalxmaq üçün nə edə bilər? Döşəmənin üzərində dayanıb ikinci pilləyə getmək üçün ancaq bir addım ata bilərdi. Cəmi 2 olsun. Deməli, bir dənə üsulu var bunun. 3-ə qalxmaq üçün neçə üsulu var? Ya 3 dənə addımını da bir atar, ya da elə birbaşa 3 addım atar, gələr çıxar 3-ə. 2 dənə variant var burada. 4-ə necə gedə bilər? 4-ə belə gedə bilər. 4 dənə addım atar, birbaşa bir gedər. Və yaxud da ki, bir addım atar, sonra 3 addım atar. Digər bir məqamda da 3 addım atar, sonra da 1 addım atar. Deməli, neçə dənə üsulu var? 1, 2, 3 dənə üsulu var. 3 üsulu da yazıram bura. 5-ə necə gedə bilər? 5-ə tək addımlarla gedər. 5-ə belə gedə bilər ki, 1, 1, 3-lə və yaxud da ki, 1, 3, 1, 3-ü gəzdirərik, 3, 1, 1. Neçə mümkün versiya var? 1, 2, 3, 4 dənə. Burada bir dənə diqqətlə baxın. 3 özündən əvvəlki birincinin və özündən əvvəlki üçüncünün cəmidir. 4 özündən əvvəlki birincinin və özündən əvvəlki üçüncünün cəmidir. Niyə? Çünki bu insan, baxın, burada dayanıb, məsəl üçün bu pilləyə hardan gələ bilir? Bir addım atıb buradan gələ bilir və yaxud da ki, burada dayanan bir insan 1, 2, 3 burada dayanıb. 1 addım, 2 addım, 3 addım. Birbaşa da gəlir hara? Yuxarı. Yəni ola bilər ki, bu şəxs buradan bura qalxır da, buradan qalxır bura, buradan qalxır bir addım bura. Ola bilər də ki, bu şəxs burada dayanıb, buradan elə birbaşa 3 addım qalxır bura. Yəni hardan gələ bilirlər? 5-ci pilləyə çatma üsulu ancaq 2-dən gələ bilər, bir də hardan gələ bilər? 4-dən gələ bilər. Özündən əvvəlki birinci və üçüncüdən. Onda 6-ya hardan gələ bilir? Özündən əvvəlki birincidən və özündən əvvəlki üçüncüdən. Yəni 2 ilə 4-ün cəmi formasında olur. 6 olur. Bəs 7-yə? 7-yə 6-dan gələ bilər. Bir də buradan 4-dən gələ bilər. 6 ilə də bu 3 ilə 6-nın cəmi olur 9. 7-yə qədər qalxmaq üçün versiyalarımız olur 9 və bu formada davam etdirik. Pilləkən məsələlərində mahiyyəti budur. Bəzən pilləkən məsələlərində qeyd eləyir ki, filan pilləkənin sınıq olması səbəbindən oraya ayaq basmaq mümkün olmur. Məsəl üçün, gəlin bir dənə o suala baxaq. Deyir ki, döşəmədən pilləkənlə qalxan adam deyək ki, ya bir addım ya da 2 addım atır. Ya bir addım ya da 2 addım artır. Deyir, 4-cü pillə
sınıqdır. Yəni ora ayaq qoymaq olmur. Məsəl üçün deyir ki, 8-ci pilləyə 4-cü və 6-cı pillə olsun. 4-cü və 6-cı pillə. Hər ikisi 4 də 6 da sınıqdır. 8-ci pilləyə necə çatar? Neçə variantda çatar? İndi nəzərimizdən saxlayırıq nəyi? Gəlin ilk öncə pillələrin sayını qeyd eləyək. Bir də çatma variantları. 8-ə qədər getməli idi. Ona görə yəni minimum 8 hissəyə bölək. 4, 5, 6, 8. Qanunauyğunluğu təyin eləyək. Sonra o formada davam eləyəcəyik. Demişik ki, pilləkən məsələlərində Fibonacci qanunauyğunluğu var. Bu insan ya bir addım atır, ya da 2 addım atır. Amma unutmayaq, 4-cü pillə sınıqdır. Bura çıxmaq olmur. 6-cı pillə də sınıqdır. Ora ayaq qoymaq olmaz. Oradan ötüb keçmək lazımdır. Ya bir addım ya da 2 addım atırsa 1-ə necə gələ bilər? 1-ə 1 üsulla gələ bilər. 2-yə 1 gələr ya da birbaş 2 gələr. Yəni 2 üsul var. 3-ə necə gələ bilər? Özündən əvvəlki birinci və ikinci ilə. Yəni 2 ilə 1-in cəmi 3. 4-ə bu insan gələ bilmir. Bəs 5-ə hardan gələcək? 5-ə bu insan ya bir addım atıb 4-dən gəlməli idi, ya da 2 addım atıb 3-dən gəlməli idi. Axı 4-cü hissə sınıqdır, ora ayaq basa bilmir. Deməli 5-ə gəlmək üçün bu şəxs 4-dən istifadə edə bilmir. Yalnızca 5-ə getmək üçün 3-dən birbaşa keçid edə bilər. Yəni neçə versiya var burada? 3 versiya var. 3 yazırıq bura. 6-ya keçid edə bilmir. 6 sınıqdır. 5-ci pillədən o birbaşa tullanır 7-ci pilləyə. Neçə mümkün variant var? 3. Burada 3-dürsə, burada da 3-dür. Həmçinin də 8. 8-ə bu insan 7-dən keçid edə bilir, bir də 6-dan keçid edə bilir də. 2 pillə 6-dan, 1 pillə 7-dən. Axı baxıram ki, 6-cı pillə sınıqdır. Onda biz onu nəzərə almırıq. 3 ilə elə bil ki, 0 olsun da bu. Çünki versiyası yoxdur. Toplayırıq və nəticədə 3 yazmış oluruq. Deməli, 8-ci pilləyə çatmaq üçün bunun yalnızca 3 variantı mümkündür. Cavab olur 3. Yəni sınıq olması məsələlərində də bu formada həll edirik. Sınıq olan pillələrə ayaq basmaq mümkün deyil. Pilləkən məsələsində neçə addım deyirsə, həmin növ Fibonacciyə baxmaq lazımdır. Özündən əvvəl 2 addım, 3 addım deyirsə, özündən əvvəlki ikinci, özündən əvvəlki üçüncü ədədləri toplayırıq. Bu formada və ən nəhayət bir dənə tipdə suallarımız qaldı. Qum saatı məsələləri. Qum saatı məsələlərinin mahiyyəti nədən ibarətdir? Burada mahiyyət ondan ibarətdir ki, bizim başqa bir elektron saatımız və s. yoxdur. Zamanı təyin etmək üçün əlimizdə sadəcə qum saatları var. O qum saatlarından da orta vaxtı təyin etmək mümkün deyil. Məsələn, 3 dəqiqəlik bir qum saatım varsa, mən 2 dəqiqənin keçdiyini bilə bilməyəcəm. Ancaq 3 dəqiqəlik bitib qutarandan sonra, yəni o qum bitəndən sonra bilə bilərəm ki, 3 dəqiqə keçib. Orta bir müddətdə zamanın nə qədər keçdiyini təyin etmək mümkün deyil. Yəni, sual da məhz bura söykənir. Deyir ki, zabit düz 5 dəqiqədən sonra hücuma başlamağa əskərə əmr edir. Əskər 3 dəqiqəlik və 4 dəqiqəlik 2 dənə qum saatının köməyi ilə 5 dəqiqə vaxtı təyin edərkən hansı qum saatını nə vaxt çevirməli olduğunu taparaq uyğunluğu müəyyən edin. Yadınızda saxlayın. Burada əmr verilən anda sözü işlənirsə, mütləq şəkildə əmr verilən an sözü işlənirsə, onda hər ikisi çevrilir. Mütləq şəkildə bunu yadınızda saxlayın. Hər ikisi çevrilir. Çünki tək birini çevirmək bizə nəyə lazım olacaq ki? Mən tutaq ki, 3 dəqiqəlik qum saatını çevirdim. 3 dəqiqə axdı getdi. Sonra mən 5 dəqiqəni necə təyin eləyəcəm? 3 dəqiqə keçəndən sonra 5 dəqiqəni təyin eləmək üçün mənə 2 dəqiqə vaxt lazımdır. Axı mən o əlimdə 2 dəqiqəlik qum saatı yoxdur. O 2 dəqiqəni necə təyin eləyə bilərəm? Ona görə hər iki qum saatı çevrilir ki,
biri bitəndə o birisinin içərisində nəsə qalanda təyin eləyə bilək nə qədər keçib, nə qədər vaxt qalıb. Təzən o 1 dəqiqəliyi döndərəndə, 1 dəqiqə axıb bitəndən sonra bilirəm ki, bizim 1 dəqiqəmiz də keçdi. Yəni bu formadadır. İndi bu səbəbdən əmr verilən an deyirsə, mütləq şəkildə hər ikisini çevirmək lazımdır. Hər iki qum saatı. İndi 2 dəqiqə müddətində əmr verildi və mən bu qum saatlarını çevirdim. Bu 3 dəqiqəlik idi. Bu da məsəl üçün nədir? 4 dəqiqəlik bir qum saatdır. Çevirmişəm və buradan qumlar axıb aşağı tökülürlər hər ikisindən. Mən 2 dəqiqə sonra əmr veriləndən, əmrdən sonra ötən vaxt, 2 dəqiqə ötən vaxtda mən niyə bu qum saatlarını çevirim ki? 2 dəqiqəni heç biz tapa bilərik nə qədər müddət keçib? O qum saatının sadəcə baxıb təxmini saatı təyin eləmək olur da. Dəqiqliklə biz orada nə vaxt 2 dəqiqə keçib, nə vaxt 1 dəqiqə keçib, 1 dəqiqə yarım keçib, bunu təyin edə bilmirik. Biz o vaxtı bilirik ki, bu 3 dəqiqəlik qum saatı tam bitsin. Onda biləcəyik ki, 5 dəqiqəm, 3 dəqiqəmiz keçib. Bu səbəbdən də əgər qum saatlarının yadınızda saxlayın, qum saatlarının dəqiqəsindən az bir dəqiqə veriləndə, heç birini çevirmirik. Az dəqiqə soruşulursa, heç birini çevirmirik. Onu belə çıxır ki, əmrdən ötən vaxtın 2 dəqiqə sonrasında biz heç birini çevirməyəcəyik. Birə uyğun olur deyil. Çünki 2 dəqiqəni biz tuta bilmərik axı. 2 dəqiqəni təyin edə bilmərik. İndi biz əmr verilən anda hər ikisini çevirdik. Tutaq ki, 3 dəqiqə keçdi. 3 dəqiqə keçəndən sonra qum saatları hansı vəziyyətə gəlir? Bunun 3 dəqiqəsi gəldi düşdü aşağı, bitdi. Bunun isə 3 dəqiqəsi düşdü aşağı, hələ bunun 1 dəqiqəsi qalıb. Bu 1 dəqiqəlik qum saatı qalsın. Biz indi 3 dəqiqə sonra, indi 3 dəqiqə keçdi də, 3 dəqiqə keçdi. Mən indi hansı qum saatını çevirim ki, biz 5 dəqiqə vaxt təyin eləməliyik də. İndi hal-hazırda 3 dəqiqəmiz var. Bilirik ki, 3 dəqiqə keçib. Bizə 1 dəqiqə, 1 dəqiqə lazımdır. Yəni 2 dəqiqə lazımdır. Belə deyək, 2 dəqiqəni də bir dəfəyə ala bilmirik biz buradan. Çünki biri 3 dəqiqəlik qum saatı qalıb əlimizdə. Bir də biri 3, biri 1. Yəni bunun biri 3, 1 və 3 hissəsi qalıb. İndi mənim bunu çevirməyim nə işimə yarayacaq? Bunu çevirsəm əgər təzədən hər ikisi 3-3 olmuş olacaq. Mən burada 2 dəqiqəni təyin edə bilmərəm axı. Tutaq ki, baxın bunu çevirirəm. Bunun 3 dəqiqəsi var. Bunda nə olacaq? 1 aşağıda, 3 yuxarıda. Yenə də yuxarıdan 3 tökülür. Axı mən 3-ün tökülməyi mənim nəyimə lazımdır ki? Vaxtı təyin edə bilmirəm axı. Bizə 2 dəqiqə lazımdır. 2 dəqiqə. Bu səbəbdən nə edirik? Birincini çeviririk. 3 dəqiqəliyi. Çevirdik. Bu da qalır öz növbəsində. 1 yuxarıda, 3 aşağıda. Öz yerində qalır. İndi 1 dəqiqə sonra, əgər 3 dəqiqədir, 1 dəqiqə sonra bu qum saatı tam bitməyəcək. Bu tam bitəcək. Burası olacaq 0. Burası olacaq 4. Bura oldu 4. 1 dəqiqədə keçdi. Yəni nə qədər müddət keçdi? 4 dəqiqə keçdi. Bu nə qədər oldu bəs? Biri düşdü aşağı, ikisi qaldı yuxarıda. Yəni bizim 1 dəqiqəmiz keçdi və ikinci qum saatımızın yuxarısında qalan qumlar aşağı töküldü. Birinci qum saatını da çevirmişdim axı. 3 dəqiqəsi var idi. Onun 3də 1-i töküldü aşağı. Deməli nə baş verdi? Birincinin 1 dəqiqəsi, qalan 1 dəqiqəsi boşalan kimi biz tez bilirik ki, deməli 1 dəqiqə də keçdi. Bizim artıq 4 dəqiqəmiz tamamdır. Bizə nə lazımdır? 5 dəqiqəni bilmək üçün. Bizə 1 dəqiqə lazımdır. Əlimdə 1 dəqiqə olan hansı qalıb? Baxın bu. Oy. Əlimizdə qalan 1 dəqiqəlik budur. Biz təzədən götürüb, baxın, bunu çevirsək, 1 qalxacaq yuxarı, 2 də aşağı və 1 dəqiqə sonra bu hansı vəziyyətə düşəcək?
Bura qalacaq 0, bura qalacaq 3 və 5 dəqiqə keçmiş oldu. Deməli nə baş verdi? Biz əmr veriləndən 2 dəqiqə sonra heç birini çevirə bilmərik. Çünki həmin saatı təyin edə bilmirik. 3 dəqiqə sonra nə baş verdi? 3 dəqiqə sonra dedik ki, hansını çevirək? 3 dəqiqəliyi çevirək. Çünki bunu çevirmək bizə sərf eləmir. Təzədən yuxarı 3 dəqiqəmiz qalxır. Bunu çeviririk ki, 3 yuxarı qalxsın, 0 aşağı düşsün. Bunu da 1 dəqiqəsi töküləndən sonra, 1 dəqiqəsi aşağı töküləndən sonra nə olsun? Bunun yuxarıda 2, aşağıda 1-i qalsın. 4 dəqiqə keçdi. Bizə 5 dəqiqəni təyin eləmək üçün sadəcə 1 dəqiqə lazımdır. 1 dəqiqəni də mən hansı qum saatının içində görürəm? Bax, birincidən. Birincini fırladıb çevirirəm. 1 qalxır yuxarı, 2 aşağı. 1 dəqiqə sonra o tamamilə bitir və 5 dəqiqə təyin olmuş olur. Yəni 3 dəqiqə sonra da mən 3 dəqiqəliyi çevirdim. 4 dəqiqə sonra yenə də 3 dəqiqəliyi çevirdim. Və yadınızda saxlayın, bu qum saatı suallarında çox vaxt bu formada olur. Yəni 3 dəqiqə, 4 dəqiqə və s. indi dəqiqələr dəyişə bilər də. Eyni bir qum saatını çevirir. Çünki digərini çevirmək bizə çox da kömək olmur. Birincini çevirmək bizə əsas kömək olur. Burada təkrar edirəm, bilməli olduğumuz əsas məqam birincisi budur ki, əmr verilən anda hər ikisini çeviririk mütləq şəkildə. Birini çevirmək bizə heç nə qazandırmır. İkisini də çeviririk. Daha sonra əgər deyirsə ki, qum saatının biri 3 dəqiqədir, biri 5 dəqiqədir, 2 dəqiqə sonra hansı qum saatını çevirməliyik? Heç birini götürürük. Çünki biz əgər qum saatının biri 3, biri 5-dirsə, 2-dirsə, 4-dürsə, nədirsə də biz orta biri 5, biri 4-dürsə, orta vaxtı 3 ilə 4-ün arasında 3-4 olmayan bir vaxtları təyin edə bilmirik. 1 saat nə zaman keçdi, 4 saat, 3 saat nə zaman keçdi, daha doğrusu 2 saat nə zaman keçdi, bunu tam təyin edə bilmirik. Ona görə də əmr verilən anın sonrasında qum saatlarından az bir vaxt müddəti soruşulursa, orada heç birini çevirmirik. Əsas bilməli olduğumuz bu iki məqamdır. Sonrasında isə uyğun dəqiqələri yaratmağa çalışırıq. Dəqiqələri yaradırıq. Hansı dəqiqə bizə lazımdırsa, o qum saatını çeviririk və nəticəni bu formada almış oluruq.